Salam, vaxtınız xeyir olsun. Realda intervyu vaxtı sizinlə mənəm Kamil Eldaroğlu. Real intervyu da bu dəfə biz PiS-lə MPiS arasındakı seçimi müzakirə edəcəyik. Qonağım isə Atlas Araşdırmalar Mərkəzinin rəhbəri Elxan Şahinoğlu. Elxan müəllim, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir Kamil bəy. Elxan müəllim, Ermənistanda parlament seçkiləri keçirildi və mən istərdim PiS-lə MPiS arasındakı seçimi sizin dilinizdən eşidək. Ümumilikdə Ermənistanda keçirilən parlament seçkiləri hansı formada həyata keçirildi? Müxtəlif ssenarilər var, amma belə nəticələnəcəyini mən proqnozlaşdırdım əslində. Bizim, mənim rəhbərim olduğum Atlas Araşdırmalar Mərkəzi seçkidən aylar öncə də proqnozlarımızı yazmışdı və proqnoz belə idi ki, bir proqnozumuz belə idi ki, Paşinyanın qazanacağı səs müxalifətin tamamının qazanacağı səsdən çox olacaq. Elə də oldu, elə də oldu və bu səslər ona imkan verir ki, yenidən tək başına hökuməti formalaşdırsın. Bəziləri düşünürdü ki, məğlub olub seçkidə Ermənistanda və müəyyən dövlətlərdə səs qazana bilməyəcək, yenidən məğlub olacaq. Əslində, məntiqlə bəli, məğlub olan ölkənin lideri növbəti seçkidə, belə deyək də, səs qazana bilməməlidir. Məsəl üçün, bir misal sizə deyim, Böyük Britaniyanın əfsanəvi başnazı Winston Churchill 2-ci dünya müharibəsində müttəfiqlərinə faşizm üzərində qələbə çaldı. Qələbədən bir neçə gün sonra Böyük Britaniyada seçki keçirdi və məğlub oldu seçkidə. Yəni, belə də olur demokratiyalarda. Amma bir də var ki, məğlub ölkənin lideri seçki keçir və yenidən qalib olur. Bu nonsensdir. Amma niyə? Siz də qeyd etdiniz, Şamil bəy. Erməni cəmiyyəti PiS-lə ən PiS arasında seçim edirdi. PiS-lə ən PiS arasında seçim edəndə də məcbur qalıb PiS-ə üstünlüyü verdilər. Çünki onun rəqibi daha pisdir. Korrupsioner bir adamdır, qatildir. Elə ekranda da görür, gülür. Bax, fikir verin, gülür. Bu adam qatildir. Buna niyə səs versinlər? Həm də bunu ona görə səs vermədilər. Yenə erməni cəmiyyətinə müharibə vəd edirdi. Xatırın bir tezisini, Şuşa və Hadrutu güya geri alacaq. Ermənilər geri. Bu nə deməkdir? Bu, sən demək, Azərbaycan yerdən müharibə etməyəsən. Müharibədə də yenə də məğlub olacaq. Ona görə zaten ermənilər bəlli idi ki, Qarabağsız Qarabağ klanına nə ehtiyac var? Qarabağ klanına ehtiyac, amma bu seçkinin nəticələrinə görə Qarabağ klanı müəyyən uğuru da oldu. Nə oldu? Parlamentə qayıtdılar. Parlament ana müxalifəti Qarabağ klanı düzənləyəcək. Amma iki dəfə səsləri Paşinyan tərəfdarlarının səslərindən azdır. Paşinyan yenə də rahatlıqla öz hökumətini formalaşdıracaq. Nazirlərini təyin edəcək. Ola bilsin ki, Koçaryan indi biraz, belə deyək də, aləmi qatmaq istəyə bilər bir-birinə. Nəticələri, indi ilkin olaraq deyək ki, nəticələri tanımıram. Amma qərb ölkələri, beynəlxalq təşkilatlar, elə Rusiyanın özü də Paşinyanı qələbə münasibət təbrik edəndən sonra Koçaryan müqavimət üçün gücü qalmayacaq. Və Paşinyan rahatlıqla istədiyini edə biləcək. Ya buradan məntiq etibarilə belə çıxır ki, PiS, ən PiS-in üzərində öz qələbəsini əldə elədi və obyektivdir, normalda da belə olmalıdır. Nəzərə alsaq ki, Koçaryana qarşı, belə deyək, onun seçilməsi istiqamətində ermənipərəst qüvvələr tərəfindən bir sıra işlər həyata keçirilirdi. Çox böyük işlər həyata keçirilirdi. Amma Paşinyanın onun üzərində qələbə qazanması eyni zamanda bu həm də bir qərbin qələbəsi deməkdir. Bilirsiniz, erməni cəmiyyəti alternativ bir müxalifət ortaya qoya bilmədi. Normal, güclü bir müxalifət formalaşsaydı, əslində o, həmin müxalifət Paşinyan üzərində qələbə çalacaqdı. Paşinyanın belə deyək də, əslində qələbəsini təmin edən, məsələ, köhnə qüvvələrin yenidən siyasətə qayıtması oldu. Koçaryanı gücləndirməyə çalışdılar müəyyən ermənipərəst mərkəzlər. Bu mərkəzlər hər yerdə var. Rusiyada var, Amerikada var, digər yerlərdə. Maliyyə verdilər, təbliğatını gücləndirdilər. Digər namizədlər onun ətrafında cəmlədi. Məsələn, Karapetyan var, keçmiş Sarkisyan dövründə başnaz. O da ona dəstək verdi Koçaryana. Üstəgə, Onik Qasparyan, baş qərargahın keçmiş rəisi ki, Paşinyan onu istefaya məcbur. O da dedi, Koçaryana səs verəcək. Hətta bu da kömək eləmədi Koçaryana. Çünki niyə? Erməni cəmiyyəti müharibə istəmir. Bu birinci nəticə. İkinci nəticələrdir. Erməni cəmiyyəti Qarabağ uğrunda Ermənistanı güdaca vermək istəmir. Bu ikinci nəticə. Bir də böyük dövlətlərin təsiri altında olmaq istəmir. Bu da üçüncü nəticə. Yəni erməni cəmiyyəti, ən vacib məqamlar. Ən vacib məqamlar budur. Erməni cəmiyyəti Paşinyana səs verməklə Azərbaycan və Türkiyə ilə belə deyək də, barış və sülh istəyir əslində. Müharibə istəmir. Əslində, biz o məqamlara toxunacaq və mən istərdim ki, biz o istiqamətə gəlməmiş digər suallarımıza da aydınlıq gətirək. Xüsusilə də biz, az öncə də siz vurguladınız, mən istərdim bizim efir rejissorumuz ümumi planda da göstərsən Köçəryanı. Bəli, bu adam Xocalı qatildir, bu adam qatildir. Eyni zamanda bu insanın seçilməməsi və Paşinyanın ən pisin üzərində, pisin ən pisin üzərində qələbəsi revanşçilərin bütün səylərinə baxmayaraq öz reallığa çevirə bildilər. Yəni, situasiyanı dəyişə bildilər. Bunların bir revanşları ola bilərmi?
Bəli, bu da çox önəmli məqamdır Kamil bəy. Yəni mən dediyim kimi, baxmayaraq ki, bu qatil və onun ətrafında yığılan daşnaq törtöküncüləri məğlub oldular böyük səs fərqi ilə. Amma hər halda parlament ana müxalifəti məhz bu qatillər formalaşdıracaq. Bu qatillər revanş əhval-ruyəsi ola bilər. Müəyyən xaricdən dəstək də axtaracaqlar bu qüvvələr. Gözləyəcəklər Paşinyan büdürəməsini, səhv etməsini. Amma məsələ burasındadır. Parlamentdə Paşinyan səs çoxuna malikdir. Paşinyanı devirmək üçün onun kimi gərək inqilab edəsən. Ya da ordunu hərbi çevrilişə sürükləyəsən. İnanmıram ki, ordu bu cür nəticədən sonra Koçaryanın və onun kimi 4-3-cülərin dediyini etsin. Çünki cəmiyyət, ordu və digər qüvvələr gördü ki, erməni cəmiyyət, 3 ermənidən ikisi Paşinyana faktiki dəstək verdi. Müharibədə ağır məğlubiyyətinə rəğbən, canlı itki verməsinə rəğbən, hərbi texnikasının 90%-ni itirməsinə rəğbən bu cəmiyyət, erməni cəmiyyəti yenə də Paşinyana üstünlüyü verdi ki, mandatını davam etdirsin, Azərbaycanla danışıqları davam etsin və bölgədə sülh yaransın. Erməni cəmiyyəti buna səs verdi. O cəmiyyətdir ki, səssiz cəmiyyət idi. Koçaryana dəstək verənlər çox bağırırlar, qışqırırlar. Amma Paşinyana dəstək verənlər bilirsiniz, səssiz bu işi gördülər. Çünki məsələn, müəyyən sorğular da son gündə keçirildi, saxta sorğular. Güya Koçaryan Paşinyandan irəlidədir. Bunu ona görə saxta sorğuları yayırdılar ki, müəyyən xarici mərkəzlərin əli ilə. Ki göstərsinlər ki, Paşinyan qələbə çalamayacaq, son anda Koçaryan durumu dəyişəcək. Amma o həmin sorğuların saxta olduğu seçki nəticələri də göstərdi. Təsəvvür, fərqə baxın. İki dəfə, üç dəfə böyük fərqlə qələbə çaldı Paşinyan bundan üzrə. Amma yenə deyim, normalda əslində güclü müxalifət olsaydı, bu qatillər olmasaydı, başqa müxalifət olsaydı, Paşinyan əslində məğlub olmadı. Amma Paşinyan bu cür qatilə məğlub oldu. Və qatil deyərkən artıq, məsələn, bu seçkinin nəticəsi də göstərdi ki, tək biz hesab etmirik bunu qatil. Erməni cəmiyyət də bunu qatil hesab edir. Təbii ki, İlham əlim, eyni zamanda Prezident İlham Əliyev də vətən müharibəsinin gedişatında eyni zamanda o, hətta biz ilk günlərdən belə artıq irəliləyişlər var idi, torpaqlarımızı işğaldan azad edirdik və artıq bütün proses yekunlaşandan sonra, yəni 44 günlük vətən müharibəsi bitəndə belə, hətta onun davam elədiyi dövrdə Prezident İlham Əliyev hər zaman deyir ki, biz Koçaryan və Sərkisyan, belə deyək, Sərkisyanı təkcə hərb meydanında deyil, eyni zamanda siyasi meydanda da məhv eləmişik. Və bugün onun bariz nümunəsini də biz burada vurgulaya bilərik ki, artıq bu günləri Sərkisyan, istərsə də Koçaryanın bu seçkilərdə uğur qazanmaması, artıq sizin də vurguladığınız kimi, Ermənistan cəmiyyət tərəfindən artıq bu adamlar qəbul olunmur. Bu adamlar həm qəbul olunmur, həm də ilk dəfə idi ki, Ermənistan seçki tarixində bu seçkilərə Azərbaycanın da müəyyən təsiri oldu. Təbii. Müharibədə qələbəmiz. Yəni, Qarabağ əslində erməni cəmiyyəti üçün böyük yükü idi. O, işğal altında saxlamaları. Bunu açıq demirdilər. Amma mən bu müəyyən konferanslarda bu erməni ekspertlərlə fikir mübadiləsi aparanda görürdüm ki, onların danışığından görürdüm ki, yük də onlar. Bu yükdən özləri də qurtulmaq istəyirlər. Ona görə Paşinyana səs verdilər. Və Azərbaycan cəmiyyətinin də müəyyən təsirli oldu bizim siyasətdə. Məsəl üçün, seçkiyə bir neçə gün qalmış Avropanın, Amerikanın və Gürcüstanın vasitəçiliyi onlar bizə minalanmış ərazilərin xəritəsinin birini verdilər. Biz 15 onlar əsir deyir, biz əslində terrorist deyirik, amma əli qana batmamış erməniləri təhvil verdik. Bu da Paşinyan reytinginə işlədi. Niyə? Çünki biz erməni cəmiyyətinə mesaj verdik. Əgər Paşinyanla siz davam etsəz və bu məsələni, yəni o əli qana batmayan ermənilərin bir hissəsinə təhvil verə bilər. Amma bu qatil gəlsəydi, o məsələ dondurulacaq. Və Paşinyan iki açıqlaması da oldu seçkidən bir neçə gün öncə. Nədir? Dedi, minalanmış ərazilərin xəritəsinin tamamını mən Azərbaycana qaytaracam və bütün əsirləri, onların əsir dediyi erməniləri geri qaytaracam. Amma o ermənilərin geri qaytarılması bizə verəcək bütün xəritələrdən asılı olacaq. Çünki Ağdamdan bağlı indi müəyyən suallar yaranıb, o son xəritə ilə bağlı. Bu vədini də yerinə yetirilməlidir. Yəni erməni cəmiyyətinin sabitliyə səs verdi, əməkdaşlığa səs verdi Ermənistan xarici siyasət. Çünki bu gəlsəydi, o qatil gəlsəydi, birinci Azərbaycanla danışıqlar dondurulacaqdı. Bir. İkinci bu müharibə vəd edirdi Ermənistan. Ermənistan cəmiyyəti indiki halı ilə müharibə edəcək halı yoxdur, müharibə də istəmir. Yəni hardan baxsan Koçaryana yox dedilər. Tək Koçaryana deyil, Koçaryana dəstək verir, onun arxasındakı güclərə də yox dedilər. Çünki müəyyən erməni diasporanda müəyyən dairələr, hansı ki Azərbaycan prokurorluğunda indi onları axtarışa verib, Ara Abramyan olsun, digərləri olsun, onlar da var qüvvələrlə Koçaryana səs verməsini cəmaat çağırırdılar. Əslində bu, həmin siyasətçilərdə böyük zərbə oldu ki, onlar deyirdilər, Paşinyan bilirsiniz nə ilə təhqir edirdilər? Paşinyan türkdür.
Belə çıxır ki, erməni cəmiyyəti Türkə səs verdi. Ya bu qədər absurda getmişdilər, amma belə sizin məntiqinizlə, erməni radikal müxalifətin məntiqinlə belə çıxdı ki, erməni cəmiyyəti türk adlandırılan Paşinyana səs verdi. Bu əslində onlar, o demək ki, onlar gəl siyasətdən gedərlər artıq. Ümumiyyətlə, bu siyasi anlayışın olmamasına irəli gəlir təbii ki. Elxan müəllim, mən istərdim digər bir məsələyə keçək. Paşinyan artıq yenidən baş naziri seçildi. Bu Azərbaycan üçün nə deməkdir? Bu çox vacib suallardan biridir. Bu vaxtda mən efirə gəlməmişdən qabaq geniş bir analizdə paylaşdım. Biz artıq bu vaxtda düşünməliyik. Bəli, indi Paşinyan qələbə çaldı, biz bunu analiz edək. Amma bizim üçün bu nə deməkdir? Və bölgə üçün nə deməkdir? Paşinyan atacağı addımlar var. Paşinyan indi hökuməti formalaşdıracaq. Paşinyan xoş niyyət ortaya qoymaq istəyirsə, hökumətində revanşist insanlar olmamalıdır. Xarici İşlər Naziri postuna, Müdafiə Naziri postuna normal adamları gətirməlidir. Yəni, Azərbaycan əleyhinə təxribat açıqlamalar verməyən adamlar olmalıdır. Bu bir. İkincisi, Paşinyandan iki addım gözləyirik biz. Əgər bu iki addım atarsa, bizim də atacağımız addımlar var. Hansı addımlardır bu? Paşinyan Azərbaycan və Türkiyənin ərazi bütövlüyünü rəsmən tanımalıdır. İkinci addım, Paşinyan Zəngəzur dəhlizin açılmasına mani olmamalı. Əgər bu addımları atarsa, xoş niyyət göstərərsə, bizim də Türkiyə ilə birgə atacağımız addımlar var. Bunu Türkiyə Cumhurbaşqanı Rəcəb Tayyip Ərdoğan Şuşadakı bəyanatında da səsləndirmişdi. Nə demişdi? Ermənistan bu addımları atsın. Birincisi, sərhədin müəyyənləşməsi prosesi sürətlənə bilər. Azərbaycanla Ermənistan, bu bir. İkincisi, Türkiyə ilə Ermənistan sərhədin açılması aktuallaşa bilər. Bu iki. Başqa addımlar da var. Ermənistan regional layihələrə qoşulmasına biz yaşıl işıq yandıra bilərik. Bütün bu addımları biz atmağa hazırıq, xoş niyyətimizi göstərməyə hazırıq. Amma Paşinyan birinci addım atmalı. Yenə də təkrar edirəm. Bir, Azərbaycan və Türkiyə ərazi bütövlüyünü tanımalı. İki, Zəngəzur dəhlizinin açılmasına mane olmamalı. Ondan sonra bəli, bizim də atacağımız qarşılıqlı addımlar var. Bu addımlar, qarşılıqlı addımlar bölgəyə sülh, barış və əməkdaşlıq gətirəcək. Bu hamının xeyrinədir. Ümumilikdə, təbii ki, Paşinyanın atacağı bu addımlar sizinlə vurğuladığınız kimi bölgədə eyni zamanda əminamanlığın inkişaf etməsinə yönləcək. Amma yəqin ki, Ermənistan daxilində buna qarşı yenə də revanşistlər tərəfindən hansısa addımların atılması qaçılmaz deyil. Amma indi ata bilməyəcək. Çünki indi böyük qələbəsini qeyd edir. Təbii. Ən azı bir il, iki il Paşinyanın mən dediyim addımları atmaq üçün əlində böyük bir fürsət var. Və Paşinyan artıq anlayır, başı artıq divara da dəydi müharibədən sonra. Keçən yəni mənasız, məntiqsiz fikirlər söylüyürdü, təxribatçı fikirlə yallı gedirdi, deyirdi Qarabağ erməz. Bu fikirlərlə vaz keçib. Və Paşinyan özü də artıq anlayıb və onu dilə də gətirir ki, qonşularımızla normal münasibətlər olan. Bunu onun keçmiş müəllimi Levonte Petrosyan, eks-prezident də təkrarı. İki böyük qonşunla, 84 milyonluq Türkiyə və 10 milyonluq Azərbaycanla normal münasibətlər qurmadan Ermənistan inkişaf edə bilməz. Bunu Paşinyan artıq anlayıb. Və mən düşünürəm ki, əgər Paşinyan bunu anlayıbsa, bu istiqamətdə addımlar da ola bilər. Və bu addımlar Ermənistanı belə deyək, normal istiqamətə yönəldəcək. Azərbaycan və Türkiyə ilə sərhədlərin açılması, hətta sizə deyirdim gələcəkdə diplomatik münasibətlərin qurulması, Ermənistan regional layihələri qoşulması. Amma bundan öncə deyə nədir, atacağı addımlar var, bizim də atacağımız addımlar var. Qarabağdakı separatçılar tam təşkil etməliyik, nəzarəti tam əlimizə almalıyıq, bu işləri də biz görmək. Yəni, əslində Paşinyanın Azərbaycanın ərazi bütövlüyünü tanıması o demək olacaq ki, Qarabağ Azərbaycan tərkib hissəsi kimi bu adam artıq tanımış oldu. Bizim üçün də bu, əsas nəticə bu olacaq. Bu olandan sonra digər məsələlərə də baxıla bilər. Yenə təkrar, Rəcəb Tayyip Ərdoğanın irəli sürdüyü bir təklif var ki, Azərbaycan prezidenti də dəstəkləyib. Altılıq format. 3+3. Cənubi Qafqazın 3 dövləti, Azərbaycan, Gürcüstan, Ermənistan. 3+3 qonşu dövlət. Türkiyə, İran, Rusiya. Rusiya da bunda maraqlıdır, İran da bunda maraqlıdır ki, regional layihələr işləyir. Bir Gürcüstanla bağlı müəyyən suallar qalıb, çünki Rusiya ilə müharibəsi olmuşdu, Abxaziya, Osetiya işğal olmuşdu. Amma hətta Ərdoğan Gürcüstan başnaziri son görüşündə Qaribaşı, onu da anladıb ki, bu əməkdaşı sizin də xeyrinə, yəni Gürcüstan da qoşula bilər. Bu format hamının xeyrinədir. Yəni bu format işə düşsə, Azərbaycan və Türkiyə bu formatın müəllifləridir. Rusiya da dəstəkləyir, İran da dəstəkləyir. İndi qalır Paşinyan və Gürcüstanın dəstəkləmə. Bu iki dövlət də qoşulsa, artıq bölgədə barış və sülh yaranacaq. Xanım, zaten bu elə Ermənistanın belə deyək də, bu bataqlıqdan bir çıxış yoludur. Paşinyana səs verən erməni cəmiyyəti də bu formatı istəyir. Yoxsa Paşinyana səs verməzdilər. Bilirlər ki, Paşinyan Azərbaycan və Türkiyə ilə münasibətlərini normallaşdırması. Məhz o səssiz cəmiyyət, məhz ona görə Paşinyana səs verir. Erməni cəmiyyəti müharibə də istəmir. Qarabağı da unutmaq istəyir.
ona səs verməli. Əgər əksi olsaydı, Koçaryana səs verməli idilər. Əgər müharibə istəsəydi erməni cəmiyyəti, bizdən revanş almaq istəsəydi erməni cəmiyyəti, mütləq mənada Koçaryana səs verməli. Amma ona səs verməməklə dünyaya mesaj göndərilir, bizə də müəyyən mesajdır ki, biz Azərbaycanla müharibə istəmirik. Danışıqlarla bu məsələlərin həllini. Səbəb bəlli də mənim olmayana niyə mən belə deyə hökmranlıq eləmək istəyirəm, mənim olmasını istəyirəm və nəticədə də mənim olmayan bir şey üçün varımı yoxumu ortaya qoyuram və nəticədə bu darmadağın. Çünki Qarabağda Ermənistan demək olar ki, tamamən dövlət olaraq süquta gedir. Kamil bəy, son müharibə göstərdi ki, bu Qarabağ uğrunda bunların işğalçılıq siyasəti Ermənistan üstündən də xətt çəkə bilər. Çünki biz dəfələrlə demişdik ki, dəmir yumruq dayandığı yerdən davam edə bilər. Bu bizim Ermənistana mesajımız idi seçki qabağı. Ki Koçaryan kimi qatili hakimiyyətə gətirsəz, müharibə ilə bağlı açıqlamaları olsa, biz dayandığımız yerdə hərəkət edəcəyik. Və itirdiklərindən daha çox Ermənistan itirdəcək. İtirəcək, bunu erməni cəmiyyəti anladı bizim bu mesajı. Ona görə mən deyirəm ki, bizdəki açıqlamaların da Ermənistandakı seçki prosesində çox ciddi təsirləri oldu. Və artıq Gürcüstanın da müəyyən vasitəçiliyi oldu. Məsələn, Gürcüstanın vasitəçiliyinin davam etməsi həm Ermənistanın xeyrinədir, həm Azərbaycanın, həm Qərbin və digər beynəlxalq mərkəzlərin də xeyrinədir. Məsələn, o əsir, onların əsir dediyi adamların dəyişdirilməsi ilə bağlı. Yəni, əslində indi bizə nə lazımdır Ermənistana və Azərbaycana? Hansısa bir vasitəçinin rolu olmadan, Rusiya olsun, Amerika olsun, Fransa olsun və yaxud ATT Minsk ikimiz arasında bu məsələləri yoluna qoyaq. Sərhədlə bağlı gedib kimdənsə ətəyindən yapışıb onu bura gətirməsinlər. Artıq bərabər oturub məsələləri həll edə bilər. Yenə deyirəm, amma bunun üçün gərək onlar addım atsın, işğalçılıq siyasətindən vaz keçirlər və düşünürəm ki, Paşinyan əgər ağlı başına gəlibsə, mən düşünürəm ki, artıq bölgədə sülh, barış və inkişafın olması üçün müəyyən addımlar atmağa hazır olacaq. O bir addım atanda biz də bir addım atacağıq. Elxan müəllim, istərdim buna da bir aydınlıq gətirək, həm də sizin bir belə dedi, siyasi düşüncəniz nə deyir bu istiqamətdə? Paşinyan bu iki addımı ata bilərmi? Bir Azərbaycanın Türkiyənin ərazi bütövlüyünü tanıması, eyni zamanda ikincisi Zəngəzur dəhlizinin açılmasına mane olmaması. Yəni zaten Paşinyanın başqa bir çıxışı qalır mı? Çünki Ermənistan cəmiyyətinin səs verməsində də səbəblər var. Paşinyana bəs Erməni cəmiyyəti ona görə mandat verdi ki, Azərbaycanla bu danışıqları sürətləndir. Yəni Azərbaycanla məsələləri həll et. Erməni cəmiyyəti ona səs vermir, həm də göstərdi ki, Azərbaycan və Türkiyələ nifaq istəmirlər. Mandat verilib ona. Bəli. Yəni kifayət qədər manevr imkanları Paşinyanın var. Düzdür, siz də haqlı olaraq qeyd edirsiniz, kimlərsə mane ola bilər, revanş almaq çalışa bilər. Amma sənin səsin kifayət edir ki, xalqdan aldığın səs. Bu addımları atasan, özü də bu addımları atanda həm Azərbaycandan dəstək olacaq, biz də qarşılıqlı addımlar, Türkiyədən dəstək alacaq, Qərbdən dəstək alacaq, hətta sizə deyim ki, Rusiyadan da müəyyən dəstək ala bilər. Çünki Rusiyanın özü də nədə maraqlıdır ki, altılıq formada işə düşsün, dəmir yolu işə düşsün ki, Rusiya da həmin dəmir yolu ilə Türkiyə və digər şərq ölkələrinə çıxış imkanı qazansın. Yəni bəziləri indi bilirsiniz necə qiymətli, Paşinyanın hakimiyyətə gəlməsi Rusiyadan hansısa mərkəzləri qorxuda bilər. Yəni əslində elə deyil. Kimsə Rusiyanın əleyhinə getməyəcək. Amma yenə də müəyyən üçüncü dövlətdən təsir imkanları Ermənistana azaladı. Və düşünürəm ki, hər şey Paşinyandan asılıdır. İndi əlbəttə bir müddət hökuməti formalaşdıracaq, vaxt gedəcək. Amma bu ilin sonuna qədər müəyyən addımlar atmalı. Birinci addımı nə olmalıdır? Əgər Azərbaycandan qarşılıqlı addım istəyirsə, bütün minalanmış ərazilərin xəritəsini bizə verməli. O addım olarsa, biz də qarşılıqlı addım atacağıq. Özü də deyib, özü də məntiqi izah edib ki, bu artıq o həmin minalar Ermənistana bir xeyir gətirmir, çünki Azərbaycan azad etdiyi torpaqların arxasında qalıb. Yəni sərhəddə qoyulmuyor bu minalar. Təbii. Ona görə bunu seçki öncəsi deyib, bunu addım atmalıdır. Addım atarsa, Azərbaycan bir addım atacaq. Belə qarşılıqlı addımlarla biz bir çox problemləri aramızda həll edək. Düzdür, dost olmayacaq, aydın məsələ. Çünki o törətdiyi qətliyamlar, müharibələr, yəni bunlar hələm unudulmayacaq. Amma yenə də normal münasibətlər qurulması istiqamətində addımlar atıla bilər. Azərbaycana istiqamət addım atasa, Türkiyədə bir başqa addım atacaq. Yəni bu qarşılıqlı üçlü format da ala bilər. Azərbaycan, Türkiyə, Ermənistan, Gürcüstan da qoşular, İran da və Rusiya da. Hər şey Paşinyana asılıdır. Ona görə birinci ata biləcəyi addım o bütün xəritələrin Azərbaycana təhvil verilməsidir. Təbii ki, biz irəliləyən zamanlarda yəqin ki, bunun şahidi olacağıq. İnşallah. Yaxın, mən sizə təşəkkür edirəm. Mən təşəkkür edirəm, rica edirəm. Və çox maraqlı bir fikir mübadiləsi apardıq. Bir daha sizə təşəkkürümü bildirəm. Qeyd edirəm ki, studiyada qonağım Atlas Araşdırmalar Mərkəzinin rəhbəri Elxan Şahinoğlu idi və mən Elxan Şahinoğlu ilə PİS-lə ən PİS arasındakı seçimi müzakirə edirik. Təbii ki, söhbət Ermənistanda keçirilən parlament seçkilərindən gedir ki, burada da Paşinyan PİS, Köçəryan isə ən PİS-idir və erməni xalqı da ən pislə pis arasında seçim zamanı pisi, yəni Paşinyanı seçdi. Bizdən hələlik bu qədər. Sizsə real izləməyə davam edin.